Bugün, sentyabrın 20-si Azərbaycanda dövlət suverenliyi günüdür. Prezident İlham Əliyev sentyabrın 19-unda Azərbaycan Respublikasında dövlət suverenliyi gününün təsis edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamdan hər il sentyabrın 20-si Azərbaycanda dövlət suverenliyi günü kimi qeyd ediləcək. Sənəddə vurğulanıb ki, Ermənistan Respublikası 1990-cı illərin əvvəllərindən başlayaraq, Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinin tələblərini kobud şəkildə pozaraq, Azərbaycana qarşı işğalçılıq siyasəti həyata keçirib və hərbi gücdən istifadə edərək ölkəmizin beynəlxalq səviyyədə tanınmış ərazisinin 20%-ni işğal edib. Qeyd olunub ki, Ermənistanda və işğal olunmuş Azərbaycan torpaqlarında azərbaycanlılara qarşı etnik təmizləmə aparılıb, insanlıq əleyhinə cinayətlər və hərbi cinayətlər nəticəsində şəhər və kəndlərimiz viran edilib, ölkəmizin təbii resursları talan olunub, dövrümüzün ən dəhşətli faciələrindən olan Xocalı soyqırımı törədilib. Ermənistanın yeni işğalçılıq planlarına, növbəti hərbi təcavüz cəhdinə və ardıcıl təxribatlarına cavab olaraq 2020-ci il sentyabrın 27-sində başlanmış 44 günlük vətən müharibəsi nəticəsində Azərbaycan Silahlı Qüvvələri Ermənistan ordusunu darmadağın etmiş və tarixi zəfər qazanıb. Azərbaycan öz torpaqlarını 30 illik işğaldan azad edərək ərazi bütövlüyünün bərpasına və BMT Təhlükəsizlik Şurasının qətnamələrinin yerinə yetirilməsinə nail olub. 2023-cü il sentyabrın 19-unda Azərbaycanın Qarabağ İqtisadi rayonunda törədilən geniş miqyaslı təxribatlarının qarşısının alınması və Ermənistan Silahlı Qüvvələrinin qalıqlarının tərk silah edilərək torpaqlarımızdan çıxarılması, həmin ərazilərdə Azərbaycan Konstitusiya Quruluşunun bərpa edilməsi məqsədi ilə antiterror əməliyyatına başlanıb. Cəmi 23 saat davam edən və sentyabrın 20-sində başa çatan əməliyyat nəticəsində rəşadətli Azərbaycan ordusu qarşısına qoyulmuş bütün vəzifələri yüksək peşəkarlıqla yerinə yetirib. Beləliklə, növbəti parlaq qələbə nəticəsində Azərbaycanın suverenliyi tam bərpa edilib. Azərbaycan xalqının həyatında müstəsna əhəmiyyət kəsb edən şanlı zəfər sayəsində bugün Azərbaycan dövlət bayrağı suverenliyimizin bərqərar olduğu bütün ərazilərdə əzəmətlə dalğalanmaqdadır.